Salam, 9-cu sinifdən 3-cü yönetə gəldik. Yönetin adı Why do we do that? Biz bunu niyə eləyirik? Birinci mətnimizdə. Have you ever found yourself forming an opinion without knowing the reason? Elə bir hal olubmu ki, hər hansısa bir fikir formalaşdırırsan, amma onun səbəbini bilmirsən ki, niyə bu fikri formalaşdırmısan? That's most probably your gut feeling. Bu, çox güman ki, sənin iç səsidir və ya altıncı hissindir belə deyək. Scientists call it intuition. Alimlər buna intuisiya adı verib. When intuition takes charge, people's feelings and instincts guide their decisions or actions. İntuisiya baş verəndə, take charge, yəni önə çıxmaqda, intuisiya baş verəndə və ya intuisiya baş qaldıranda, İnsanların hissləri və instinktləri onların qərar və hərəkətlərini idarə edir. Yəni ki, insan öz qərarlarını və hərəkətlərini öz hisslərindən və instinktlərinə əsasən edir. It's like a special feeling or sense that helps you understand or know something. Bu sanki, it's like ilə bu sanki kimi tərcümə etmək daha rahat olur. Bu sanki xüsusi bir hissdir ki, və ya xüsusi bir hissiyatdır ki, nə isə anlamağa və ya nə isə bilməyə, tanımağa kömək edir sənə. Sometimes you even might not have all the information and you can't explain exactly why you have acted in a particular way. Elə bir vəziyyət ola bilər ki, sometimes bəzən, elə bir vəziyyət ola bilər ki, sən əlində kifayət qədər məlumatın olmaz. Yəni, çox da şey bilməzsən nəsə bir şey barədə. Amma ki, nə olur? Particular way. Yəni, hansısa hərəkəti nəyə görə iminlə o formada elədiyini izah eləyə bilmirsə ki, niyə belə elədim mən? Intuition can be very helpful in everyday situations. İntuisiyamız günlük həyatımızda çox kömək eləyə bilər. Here are some examples. Bir neçə nümunəyə baxaq. It can be a good guide in social situations. Sosial situasiyalarda o bizi yönəldə bilər, yaxşı yönəldə bilər. For example, you have met someone new and you have some confusion in your mind. Confusion, şaşkınlıq. Misal üçün, tez bir adamla tanış olmuşsan və beynində nəsə qarışıq vəziyyət var. Should you build a relationship or not? Bu adamla münasibət qurmağa dəyər yoxsa yox. In such situations, your intuition can help you decide whether to trust people or not. Bu kimi situasiyalarda məhz sənin intuisiyan sənə qərarlaşdırmağa kömək eləyir ki, bu insana inanmaq olar yoxsa yox. Intuition can keep you safe. Intuisiya səni təhlükədən qoruyur. For example, if you are about to cross the street and you suddenly feel that it's not the right time, that's your intuition keeping you safe. Misal üçün, yolu keçmək istəyirsən, küçəni keçmək istəyirsən və qəflətən nəsə içində bir səs deyir ki, keçmək olmaz indi. Yəni, indi düzgün vaxt deyil, biraz gözlə. Bax, bu səni saxlayan bir şey intuisiyadır. It can decrease the chance of making mistakes or facing problems. Bu, yəni ki, intuisiyanı nəzərdə tutur. Səhv etmək, hansısa problemlərlə üzləşmək ehtimalını, ehtimalını deyək burada, ehtimalını azaldır. Imagine you are in a situation where something doesn't feel right. Təsəvvür et ki, elə bir vəziyyətdəsən ki, elə bir vəziyyətdəsən ki, orada nəsə sənə doesn't feel right, nəsə qəribə gəlir ki, nəsə yaxşı, düzgün getmir bu işlər. For example, he got a phone call and the person introduces himself as a bank worker. Misal üçün, sənə telefon zəngi gəlibdir və orada danışan adam özünü sənə bank işçisi kimi təqdim eləyibdir. As he continued asking for details, your gut feeling warned you not to give the details. Və o səndən o bank detallarını soruşmağa başladıqca, bu soruqsala davam etdikcə, sənin iç səsin sənə xəbərdarlıq eləyir ki, bu detalları, yəni bu məlumatı ona vermə. Later you learn that it was a bank scam. Sonra isə öyrənirsən ki, sən demə bu
soygunçuymuş. Yani internet üzerinde oğurluk eden şahsıymış. Intuition can be particularly helpful when you cannot recall specific information or details. Recall yani hatırlamak. İntüisiya çok kömək ola bilər. Nə də? Hansısa spesifik, yəni xüsusi bir məlumatı və xüsusi bir detalı yadına sala bilməyəndə intuisiya sənə əl ata bilər. Here is a simple explanation. Imagine you are trying to remember where you left your glasses. Yəni sadə bir izahına baxaq bunun. Təsəvvür et ki, yadına salmağa çalışırsan görüm iynəyimi hara qoymuşam. You can recall, but your intuition might guide you to places where you usually put them, helping you find them. Sən yadına sala bilmirsən dəqiqliklə hara qoymuşam, amma intuisiyan səni yönəldir ehtimal ola biləcəyi yerlərə. O yerlər ki, sən əvvəllər nəsə o iynəyə qoymusan da, yəni adətən qoyduğun yerlərə səni yönəldir və beləliklə də o iynəyi tapmağa kömək eləyir. Your intuition doesn't rely on remembering every detail. Instead, it brings reminders into your memory. Rely on arxalanmaqdır, güvənməkdir. Reminder isə xatırlatma deməkdir. Deyir, intuisiya hər detalı dəqiqliklə yada salmağa arxalanmır. Yəni, hər detalın dəqiqliklə xatırlanmasına köklənmir. Yəni, vacib deyil intuisiya üçün hər şeyi dəqiq xatırlamaq. Onun əvəzində, hər detalı xatırlamaq əvəzində, o sənin yaddaşına reminders gətirir. Yəni, kiçik nəsə xatırlatmalar gətirir. So, can we say that intuition stretches our decision-making abilities? Bəs, sonu bəs kimi deyək də. Bəs biz deməli deyə bilərikmi ki, intuisiya bizim qərar qəbul etmə bacarığımızı genişləndirir? Stretch, genişlənir. Məsələn, stretch paltar nə deməkdir? Genişlənən deməkdir də, enlətmək, genişlətmək. İntuisiya bizim bu bacarığımızı genişlədir. Well, experts say that it can help you, but that might not be the case all the time. Ekspertlər deyir ki, kömək eləyə bilər, amma ki, hər zaman yox da. Case vəziyyətdir. Hər dəfə, yəni hər vəziyyətdə də yox. Kömək eləyə bilər, amma hər dəfə, hər vəziyyətdə yox. Because it's not a good thing to believe your gut feeling all the time. Çünki öz iç səsinə hər dəfəsində inanmaq heç də yaxşı bir şey deyil. For example, experts believe that using intuition at the moment of high emotion might bring you bad results. Misal üçün, ekspertlər deyir ki, emosiyaların pik həddə olanda öz intuisiyandan hərəkət eləmək pis nəticələr gətirib çıxarda bilər. Thus, they advise people to calm down before deciding anything. Buna görə də onlar, yəni ekspertlər, məsləhət görürlər ki, insan ancaq sakitləşəndən sonra qərar qəbul eləsin. Burada definitionlarımız var. Deməli, take charge, collocation-dır, yəni ki, frazadır. Take charge, bayaq dediyi, məsələn, o mətni baş qaldırmaq demək olar, önə çıxmaq demək olar və ya kontrolu əlinə almaq. Əgər insanla söhbət gedirsə, o da B variantıdır. Controlling something, yəni nəyisə kontrol etmək. Burada kontrol dayandırmaq da səhvdir. Confusion çaşqın məqamdır. Burada sure əmindir, bu səhvdir. Not knowing what you should do, what something means. Bilmirsən ki, neyniyəsən, bir şeyin mənasını anlamırsan, o sənə çatmır, deməli confusion yaşayırsan. Decrease azaltmaqdır. Less azalmaq deməkdir. Burada more çoxalmaq deməkdir. Recall yadına salmaqdır. Burada forget unutmaqdır. Past event in your mind. Yəni memory-ni yaddaşına gətirirsən, yadına salırsan hansı xatirəni. Sonra buralara baxaq. Rely on something nəyəsə arxalanmaqdır. Any help köməksiz deməkdir. Əksinə arxalanırsan, yəni ona etibar edirsən, köməyini umursan da belə deyək. Depend on or trust someone or something. Nədənsə asılı olmaq, nəyəsə və ya kiməsə inanmaq, etibar etmək. Reminder xatırlatmadır, xatırlatma isim. Remind xatırlatmaq fiili. Reminder
Hatırlatma ismi. Demeli, confuse eleme isəvdir. Something that helps you to remember. Səni hatırlamaya kömək eləyən bir şeydir. Yəni, hatırlatmadır. Stretch something, genişlətmək, böyütmək. Limitləməkdir, yəni kiçiltməkdir. Make use of somebody's skills, intelligence, yəni ki, bacarıqlarını, biliyini, hər hansı qabiliyyətini tam istifadə etməkdir. Yəni, tam bacardığı qədər istifadə etməkdir, bacardığı qədər işə salmaqdır. Sonra not the case heç də doğru deyil belə. Yəni cümlənin içində tərcümə necə düz gəlirsə, əsas odur ki, inkar formada tərcümə eləyir. O da ki, not true. Heç də həmişə doğru deyil. Bax belə idi mətnin tərcüməsi. Gəldik burada da yoğun mətninə əsnəmək. Everybody yawns, from unborn babies to the oldest great grandparents. Herkəsdə əsnəmə var. Uşaq hətta doğulmamış olsa belə, yəni doğulmamış uşaqdan tutmuş ən qoca nənə babalara qədər hamı, yəni canlı olan hamı əsnəyir. Animals do it too. Heyvanlar da əsnəyir. No one knows the reason behind it for sure. Əlbəttə ki, heç kəs tam əmin deyil bunun səbəbindən. But there are many theories. Amma bir çox theories var. Nə deyirlər buna? Nəzəriyyələr var. As the theory goes, our bodies take in less oxygen because our breathing has slowed. Deməli, bir nəzəriyyəyə görə bədənimizdə oksigen take in, daha qəbul etməkdir. Less oxygen, daha az oksigen qəbul edir. Çünki nəfəs almamız zəifləyir. That's why yawning helps us bring more oxygen into the blood and move more carbon dioxide out of the blood. Və buna görə də əsnəmək bizə kömək eləyir ki, daha çox oksigen qəbul eləyək, yəni qanımıza daha çox oksigen keçsin və karbon dioksid qazını qandan xaric eləyək. Sounds good, but other studies have shown that breathing more oxygen doesn't decrease yawning. İnandırıcı səslənir, sounds good, yəni inandırıcı səslənir. Belə tərcümə eləyə bilərik. Amma başqa araşdırmalar göstərir ki, daha çox oksigen qəbul etmək heç də əsnəməni azaltmır. Likewise, breathing more carbon dioxide doesn't increase yawning. Və buna eyni ilə də, bax belə tərcümə, eyni ilə də daha çox karbon qəbul etmək əsnəməni artırmır. Görürsünüz, eyni fikrin əks ifadəsidir. Çox oksigen qəbul etmək o demək deyil ki, əsnəmə azalır. Çox karbon qəbul etmək o demək deyil ki, əsnəmə çoxalır. Bax, belə deyir bu iki cümlədə. Another theory is that yawning stretches the lungs. Başqa bir nəzəriyyəyə görə əsnəmək bizim ağciyərlərimizi genişlədir. Stretching and yawning may be a way to feel more awake. Yəni, stretch your body, məsələn, gərnəşmək deməkdir də. Yəni, bədənini belə yorğun olanda gərnəşirsən. Yəni, deyir, onu etmək, gərnəşmək, bilmirəm, onun elmi adı var mı, ya yox mu, mən o sözü belə bilirəm. Gərnəşmək və əsnəmək insanı more awake, yəni yuxudan ayıldır da, ayıq saxlayır. Other people think that yawning helps our body protect itself. Başqaları isə düşünür ki, əsnəmək bədənin özünü qoruması deməkdir. It helps improve lung function. O, kömək eləyir, ağciyər funksiyası güclənsin, aktivləşsin. These theories might or might not be true, but there is one cool thing about yawning that everyone knows to be true. Bu, İndiyə deyə sadaladığımız nəzəriyyələr doğru ola da bilər, olmaya da bilər. Amma bir dənə one cool thing, bir gözəl şey var ki, hər kəs ona inanır. Knows to be true. Hər kəs onun doğru olduğuna inanır. Yawning is a bit like a team sport.
Esneme elə bil ki, komanda idmanıdır. Yəqin ki, bir adamdan başqasına keçməyə nəzərdə tutur. When one person yawns, it can make others around them yawn too. Bir adam əsnədirsə, onun yanındakılar da ardarda əsnəyəcək. Even thinking about yawning can get you yawning. Hətta əsnəmək barədə düşünəndə belə və yadına əsnəmək düşəndə belə sən də əsnəyirsən. Bu doğrudur. Növbəti mətnimiz. Have you ever walked into a room only to forget what you needed? Elə bir şey olub ki, otağa daxil olmuşsan, amma oraya nə üçün getdiğini unutmuşsan. Or open the fridge only to forget what food you were looking for. Veya soyucunu açırsan, amma unudursan ki, sən orada nə götürmək istəyirdin. Psychologist Erman Ebbinghaus found in his research that within about 20 minutes of reading the paper, people often forget about 42% of what they learned or read. Psixoloq Erman Ebbinghaus öz araşdırmasında bunu aşkar edib ki, 20 dəqiqə içində insan qəzet oxuyursa, bu oxuduğu məlumatın 42%-ni artıq unudur. Although there is no one Ha, bu törəmə deyil. One reason-dır və no əvəzliyi birləşibdir. No one orada törəmə deyil. Although there is no one clear reason for forgetfulness, there are three common explanations. Baxmayaraq ki, bu unutqanlığın heç bir dənə də olsun aydın səbəbi bilinmir. Bunu izah edən, bunu aydınlaşdıran üç dənə ümumi bir izah var. The first one is the inability to recall a memory without relying on some kind of reminder. Bu səbəblər, bu izahlardan biri odur ki, bizim yaddaşımıza o şeyi hatırlamaq üçün, yəni o məsələni hatırlamaq üçün hər hansısa xatırlatma gəlmir. Yəni o xatırlatma siqnalı gəlmir. For example, you cannot remember the name of a certain singer, but when one of their songs comes on, you suddenly remember. Məsələn, hansısa bir müğənninin adını bu anda yadına sala bilmirsən, amma onun mahnısını eşidən kimi dərhal o adamın adı sənin yadına düşür. Yəni, bax, bu mahnını eşitmək artıq reminder kimi orada şeydir, rol oynayır, bir dənə çıx gelir və yadına düşür. Confusion is the second reason. Çaşqınlıq da ikinci bir səbəbdir. This happens when similar thoughts or memories get confused. Yəni, bu nə vaxt baş verir? Beynimizdə oxşar düşüncələr və oxşar memories, xatirələr, yəni yaddaşımızda olan o siqnallar, bir-birinə oxşar olan siqnallar qarışanda baş verir. The last one is ineffective coding. Sonuncusu isə, yəni üçünün adını çəkmişdir. Sonuncu da effektiv olmayan kodlaşdırmadır. Biz axı informasiyanı beynimizə kodlar kimi yatırırıq. Sometimes you simply fail to move the information from your short-term or to your long-term memory. Bəzən beynimizdəki qısa müddətli yaddaşdan olan nəyisə uzun müddətli yaddaşa ötürməkdə uğursuzluq yaşayırıq. Yəni, belə olur da, məsələn, hal-hazırda nəyisə oxuyuruq, nəyisə eşidirik, həmin anda o bizim qısa müddətli yaddaşımızda, amma onu, məsələn, ya təkrar etsək, ya onu beynimizdə nəyin nəyisə əlaqələndirsək, məsələn, deyirsən ki, bu həmişəlik beynimdədir, o köçür artıq daimi yaddaşa. Bax, onu deyir ki, birdən elə olur ki, həmin o anidən eşitdiyimiz, duyduğumuz bir şeyi uzun müddətli yaddaşa ötürə bilmirik ki, və buna görə də sonra onu hatırlamakta da çetin çekir. Also, scientists say that our brains are like superhero organizers or filters. Hem de alimler deyir ki, bizim beynimiz sanki süper kahraman organizer'dı veya süper kahraman bir filterdi. Organizer yani her şeyi yer be yer eleyendi. Yani beyin her şeyi yer be yer eleyen veya her şeyi süzgeçten geçiren bir kahramandı. It's like saying, okay, we had fun with these memories. Now, let's make space for some new adventures. Beyin sanki deyir ki, ha, okay, əla, bunu yaşadıq. İndi bu xatirələri
fun of these memories. Ha, bu xatirələri ataq geriyə, indi yer ayıraq yeni şeylərə, yeni xatirələr üçün yer ayıraq. Yəni, mənası budur ki, beyin hal-hazırda nə isə qəbul etdisə, onu atır arxivə, arxaya atır və boş yer açır. Yeni bir şeylər beyninə yığmaq üçün. Növbəti mətnimiz, bu mətnlər çox maraqlıdır. Most people think that we laugh because something is funny. Bir çox insanlar düşünür ki, əgər gülürsə, deməli, nəsə gülməli olduğu üçün gülürük. Laughter expert Robert Proven, Proven olardı, yəqin ki, spent hours recording real conversations at different places and he found that most laughter didn't come after jokes. Deməli, gülüş eksperti olan Robert Proven, real söhbətləri rekord eləməklə, saatlarla rekord eləməklə məşğul olubdu müxtəlif yerlərdə və o aşkar etmişdi ki, söhbət zamanı olan gülüşlərin böyük hissəsi zarafatla heç əlaqəsi yox idi. Yəni, zarafatdan sonra gülmürdülər. People laughed at the end of normal sentences or questions such as, look, it's Sam, or are you sure? İnsanların çoxu adi cümlələrin sonunda gülürdülər. Məsələn, adicə, bax, Sam gəlir və ya əmin Sam tipli cümlələrin sonunda gülürdülər. If we want to understand laughter, we should look deep into our brains. Əgər biz gülüşü dərk eləmək istəyiriksə, biz gərək beynimizin dərinliklərinə enək. Imagine your brain is like a big city. Təsəvvür elə ki, beynin böyük bir şəhərdir. The regions responsible for laughing are like the oldest neighborhoods. Beynimizdə o gülüşə responsible necə deyək bunu mənalı çıxsın. Gülüşə cavabdeh olan o beyindəki sahələr sanki ən köhnədən olan qonşulardır. Ən yəni uzun müddət bir-birindən qonşu olan insanlardır. However, the regions responsible for talking and remembering things are newer ones. Deməli, danışmaqla və nələrisə xatırlamaqla əlaqədar olan beyin sahələri isə sanki yeni qonşulardır. Elə təsəvvür elə. When we laugh, the old regions take charge and they don't always listen to the newer regions. Biz güləndə həmin o köhnə ərazilər var, o köhnə qonşuluq. Deyir ki, onlar take charge, yəni onlar önə çıxır və onlar newer regions, yəni təzə qonşulara, təzə ərazilərə fikir vermirlər. That's why it's hard to stop laughing, even when we should be serious. Ona görə də gülüşümüzü dayandırmaq çox çətin olur. Hətta serious, yəni ciddi olmalı olduğumuz vaxtda belə gülməyə dayandırmaq çətin olur. Now, here is something cool. Everybody laughs, no matter if they can hear or not. Burada çox maraqlı, çox super bir şey də var ki, hər kəs gülə bilər. Hətta eşidə bilən, eşidə bilməyən hər kəs gülə bilir. Even if you have never heard a sound, your body still knows how to laugh. Hətta ömrü boyu bir dənə də olsun səs eşitməmisənsə, yəni söhbət kar insanlardan gedir. Yenə də sənin bədənin bilir necə gülmək lazımdır. It's like laughter is a language of our body speak and everyone understands it. Sanki, it's like dediyi sanki kim tərcümə? Gülüş elə bil ki, bədənin dilidir, bədənin öz dilidir ki, o dili hər kəs anlayır. However, we still don't know why certain things make us laugh. Amma buna baxmayaraq, biz hələ də bilmirik ki, niyə müəyyən şeylər bizi güldürə bilir. Lastly, laughter is like a happy virus. Sonunda isə onu deyək ki, gülüş sanki xoşbəxtlik virusudur. If you hear someone laugh, you might start laughing too. Kiminsə gülüşünü eşidəndə sən də gülməyə başlaya bilərsən. It's just our way of sharing joy with each other. Bu, yəni gülmək, öz xoşbəxtliyimizi, sevincimizi başqaları ilə bölüşmək yoludur. Bir dənə də maraqlı mətnimiz var, bədən saatı ilə əlaqədar. Do you think it's the clock on the wall that decides for us when to sleep, when to eat, or when to wake up? Düşünürsünüz ki, bizə nə vaxt yatmaq, nə vaxt eat,
Nə vaxt yemək lazımdır, nə vaxt durmaq lazımdır? Bunları bizə əmr eləyən divardakı saatdır. Well, not. Heç də elə deyil. The reason why we feel sleepy at night and wake up in the morning is thanks to our body clock. Deməli, gecə yuxulu hiss eləmək, nə vaxt yuxuya getmək, səhər nə vaxt yuxudan durmaq lazım olduğunu söyləyən bizim bədən saatımızdır. It's called the circadian rhythm. Circadian sözü elə sutka deməkdir, 24 saat deməkdir. Ona görə də mən belə tərcümə eləyərdim ki, buna sutkalıq ritm deyirlər. It's like our body's internal clock that runs things in a 24-hour cycle. Cycle dövr deməkdir də. Dövr. Bu, sanki bizim bədənimizin daxili saatı, internal daxili saatıdır ki, hər şeyi 24 saatlıq dövrdən idarə eləyir. It helps with many body changes, like when we need to wind down or feel awake, control our temperature and release hormones. O, bizə, deməli, nədə kömək eləyir? Bir çox, bədənimizdəki bir çox dəyişikliklərdə bizə kömək eləyir. Nə vaxt? Bizə wind down, yəni relaks olmaqdır da, yəni nə vaxt dincəlmək lazımdır, feel awake, nə vaxt oyaq qalmaq lazımdır, ayıq sayıq olmaq lazımdır, bədən temperaturumuzu idarə eləmək, hansısa bədənimizdəki hormonları buraxmaq, release buraxmaqdır. Yəni bunların hamısını bizim nəyimiz idarə eləyir? Burada circadian rhythmimiz idarə eləyir. The most important part of the circadian rhythm is the sleep-wake cycle. Bu circadian ritmin, sutkalıq ritmin ən vacib, ən önəmli hissəsi yatmaq, durmaq cycle-ıdır, dövrüdür. It decides when we feel wide awake, ayıq, and when we get sleepy. O bizə elə bir ki, əmr verir ki, biz nə vaxt oyaq qala bilərik, nə vaxt yata bilərik. This rhythm listens to outside signals like light. Bu ritm kənardakı siqnallara qulaq asır, misal üçün, işıq. Yəni, realdə təbii işıqdan söhbət gedir. Sunlight is a big helper of our internal clock. Günəş işığı bizim bu daxili saatımızın ən yaxşı köməkidir. Light makes sure our bodies stay in time with the world outside. Bax, bu günəş işığı bizim bədənimizi, bizim orqanizmimizi dünya, yəni ətraf aləmlə bir saatda saxlayır. Stay in time, yəni ətraf aləmlə vəhdətdə saxlayır saat mənasında. For example, when we travel across time zones, our circadian rhythm tries to reset itself to the new sleep-wake cycle. Misal üçün, biz saat zonalarından keçəndə, yəni ki, misal, təyyarə ilə uzağa uçanda və fərqli saat zonasına düşəndə bizim bu circadian ritmimiz çalışır ki, bizim bədənimizi yeni saat zolağına salsın da, ona uyğunlaşdırsın bizim bədənimizi. Yəni, yatmaq-durma saatlarımızın dövrünü yeni saat qurşağına uyğunlaşdırsın. But it can take some time and you can get jet lag. Jet lag çox gözəl sözdür. Həmin o saat boşluğu nəzərdə tutur. Jet, axı bir təyyarədir. Lag da boşluq deməkdir. Amma təbii ki, bu yeni cycle-a daxil olmaq bizim bədənimiz üçün elə də asan deyil də. Bu müəyyən qədər vaxt ala bilər. Və bu köhnə saatdan yeni saata uyğunlaşana qədər keçirdiyimiz boşluq hissi, yorğunluq hissi jet lag adlanır. Və adətən onda yatırlar, dincəlirlər. Məsələn, əslində gecə yatmalılar, amma başqa ölkədə həmin vaxt gündüz vaxtıdır. Əslində, yəni öz ölkəsində gündüz vaxtı olsaydı, heç yatmazdı. Amma o jet lag-ə görə yatır, çünki bədən tələb eləyir ki, sən ancaq bu saatda yatmalıydın. Ona görə də, bax, məsələn, səyahət eləyən adamların videolarına baxanda yatıb durur, deyir ki, hə, jet lag yaşadım mən. Videolarda çox ada çəkilir bu sözün. Two important hormones, cortisol and melatonin,
Flow circadian rhythm 2. Çox iki önemli Çox önəmli olan iki hormon var. Kortizol bir də melatonin hormonlarıdır ki, kortizol səhvənsə xoşbəxtlik hormonudur, melatonin isə yuxu hormonudur. Onlar bu circadian ritmi mütləq izləməlidirlər. Yəni ondan üst-üstə düşməlidirlər. Sonra kortizol makes us alert in the morning and melatonin helps us get ready for sleep at night by showing by slowing our heartbeat and respiratory rate. Respirator yəni ki nəfəs alma tezliyidir. Alert isə xəbərdarlıqdır. Aha. Deyir ki kortizol səhər vaxtı bizə nəyir alert verir də bizə siqnal verir. Səhər siqnalını bizə verir. Melatonin isə əksinə artıq gecə vaxtı bizim yuxuya hazır olduğumuzu bizə bildirir. Neyniro həmin hormon qana buraxılanda heartbeat ürək döyüntümüz yavaşlayır və nəfəs alma tezliyimiz də yavaşlayır və bununla da artıq yuxu basmağa başlayır da bizi. So the body gets the opportunity to restore itself, restore bərpa etməkdir və beləliklə də bədəninin özünü bərpa etmə imkanı yaranır. If we don't follow the signals of our body clock, we might feel groggy. Çox qəşəng sözdür bu da groggy. Əvvəl heç kitablarda yox idi. Yuxulu deməkdir. Əgər deyir biz bədənimizin bu siqnallarına qulaq asmasaq, fikir verməsək, biz yuxulu ola bilərik. Yəni ki, beyni dumanlı yuxulu ola bilərik. Yəni siqnal qulaq asmalıyıq ki, hə, oyanma vaxtımdır, bədənim oyanmaq istəyirsə, məcbur təzədən uzanıb yatmamalıyam və ya bədənim yatmaq istəyirsə, yorulubsa, uzanıb yatmalıyam, özümü məcbur oyaq saxlamamalıyam. Bax, bu siqnallara qulaq asmanı nəzərdə tutur. Və əgər biz bunu etmiriksə, onda beynimiz dumanlı olur, groggy olur, yuxulu oluruq. Biri var ki, müsbət mənada yuxulusan, yəni yuxun gərgəyib yatsan, bir də var özünü yorğunluqdan, yuxululuqdan pis günə qoymasan, bax, o vəziyyətə groggy deyirlər. The worst thing is that if we continue working or studying in this state, we might later have hazy memories of the things we have done. Hazy, yəni dumanlı deməkdir. The worst thing, bunun ən pis cəhəti odur ki, yəni deyər ki, əgər bu in this state, state burada vəziyyət çox qəşəng sözdür, bir neçə mənası var, ştat mənası var və bir mənası da Hə, dövlətdir, ştatdır, bir də vəziyyətdir. Bu vəziyyətdə, yəni qroqi vəziyyətdə oxumağa və ya işləməyə davam etsək, məcburən bədənimizi buna məcbur etsək, sonra biz etdiyimiz şeylər barədə yadımızda hər şey dumanlı şəkildə qalacaq. Yəni, açıq aydın qalmayacaq. Also, if we don't listen to our circadian rhythm, it can be bad for our health. Həm də ki, biz öz circadian ritmimizə Qulaq asmasa, bu sağlığımıza da pis təsir göstərəcək. To keep it healthy, we should stick to a regular sleep schedule and spend time in natural light. Və it, yəni it nə edir? Healthdır da, healthın itidir. Onu sağlam, yox, can be our health. Circadian ritmi deyir. Circadian ritmi və ya bədənimizi Sağlam saxlamaq istəyiriksə, biz gərək stick to, yəni ki, çox qəşəng bir sözdür, stick to şeydir də, bərk yapışmaqdır, amma bədii dildə tərcümə etsə, yəni, hayda, necə deyək bunu, əməl etmək desək, elə bilirəm, daha yaxşı səslənər. Biz regular, yəni müntəzəm yuxu schedule-una, yəni rejiminə əməl etməliyik və aktiv dövrümüzü natural light, yəni gündüz vaxtı eləməliyik. Yəni, işimizi, gücümüzü natural light-da, yəni gündüz nə vaxtdırsa, həmin vaxtı da biz də öz aktivliyimizi eləməliyik. Yəni, işimizi, gücümüzü Süni işığa saxlamalıq, yəni gecə vaxtına saxlamamalıyıq, onu deyir. Yəni, yatmalı olduğumuz vaxtda yatmalıyıq, iş görməli olduğumuz vaxtda işimizi görməliyik, qarışdırmamalıyıq. Understanding and respecting this natural cycle is important for a healthy and balanced life. Bu təbii
dövriyəyə, bu təbii dövriyəni, bədənimizdəki bu dövriyəni anlamaq və ona hörmətlə yanaşmaq, yəni ki, ona əməl etmək belə tərcümə eləyək də, daha sağlam və daha balanslı həyatımız üçün çox vacibdir.